Separatçı terrorçu rejiminin üzden İraq rəhbəri Araik Arutunyanın ailəsi Xankəndinə qayıdıb. Bu haqda o özünün Facebook səhifəsində paylaşım edib. Barəsində Azərbaycan Respublikası Baş Prokurorluğunun cinayət işi qaldırdığı və beynəlxalq axtarışa verilmiş Araik Arutunyan bütün dövlət məmurlarına da müraciət edərək ailələrini vətənlərinə qaytarmağa çağırıb. Qeyd edək ki, separatçı rəhbərin 3 qızı var. Rusiya sülh məramlıları noyabrın 14-dündən bəri Xankəndinə 1700-dən çox erməninin qaytarılmasını təmin edib.